Mahmud Ustad Muhammed və başqaları. Bəstəkar Hüseyn Əlizadə, quruluşçu operator Əmir Kərimi. Ssenari müəllifi və rejissor Məsud Cəfəri Cozani. Kim dedi ki, bu maşının yerini dəyişəsən? Rənam, kapitan dəftəri dedi ki, əşyalarını Tehran aparın. Özünü yorma, bayan dur. Heç kimin qulağına söz batan deyil. Şəhər qarnizonlarını boşaldıblar. Bütün maşınları aparıblar. Bu da axırıncı. Mənim üçün kapitanın əşyalarını gətirirlər. Çox narahatsan, bayan dur. Narahat olmaya bilərəmmi? Hamı qaçıb. Bilmirəm bu 150 nəfərli sürüylə nə edim. Telegrafdan xəbər var? Yaxşı xəbərlər yoxdur, bayandır. İngilislər Cənub Dəniz qüvvələrinə hücum eləyiblər. Çoxları şəhid olub. Nə qədər deyirəm ki, kifayət qədər tüfəngimiz, fişəngimiz, ərzağımız, zəhrimarımız yoxdur. Heç fikir verən yoxdur. Səhərdən bu vaxta kimi nə qədər hərbi maşın var, hamısını general, polkovnik, vəzifəlilərin əşyalarını Tehrana daşımaq üçün aparıblar. Bir nəfər yoxdur ki, onlara desin ki, ay haramzadılar. Dövlətin malı atanızın mirası deyil ki, avtofa ləyənizi bununla aparırsınız. 3-4 silah var idi ki, onu da baş zabitlər götürüb aradan çıxırlar. İnanmağın gəlir, dünənə kimi onların İran olmasa mən də olmaram fəryadları yeri göy lərzəyə salırdı. Nə xəbər var, Əsədcan? Nəhayət yükləri dənizdə gizlədə bildilər? Xeyr, cənab kapitan. Bilmirlər suda necə batsınlar. Bilmirlər. İçinə nə qədər daş kəsək, töksək də batmadı. Batmadı.
Həm də bilmirlər harda gizlətsinlər. Bilmirlər. Bizdə xəritə plan da yoxdur. Yoxumuzdur. Bütün bataqlıqlar eyni formadadır. Eynidir, ağa. Bütün bataqlıqlar eyni formadadır. Məlum deyil bu bataqlıqlar hara gedib. Mən bu əsrədə deyirəm ki, gəmiyə od vuraq. Nə qədər deyirəmsə qəbul eləmir. O... Kapitan dəftəri hardadır? O da qaçıb? Yox, yox. Qaçmağa da fərasəti yoxdur. Gəl gedək, sən onun növbəti təşəbbüsünü göstərim. Mərkəzə nə qədər teleqraf yazdı ki, bizə fişəng göndərin. Bunlara güllə atmağı öyrədək. Qulaq asmadılar ki, asmadılar. Bu yazdıqlara dənizçilikdə ancaq sağa-sola addım atmağı, rütbələrə hörmət etməyi öyrədiblər. Heç ürəyin sıxılmasın, cənab Bayandur. İndi cənab komandirin düşüncəli beyni hər şeyi 3 saniyə ərzində həll eləyəcək. Deyirsən, inanmırsan? Buyur, bu da... Cənab komandirin təşəbbüs göstərdiyi sığınacaq. Quyuda? Zarafat edirsən? Yox, yox, hələ səbr elə. Cənab komandir, cənab gəmi kapitanı cənab Bayandur sizə müraciət eləyir. Nə xəbər var? Hücum qətidir, amma rəşt qərargahının briqadası nə edəcəyini bilmir. Bizim üçün heç bir məmur təyin olunmayıb. Həqiqət budur ki, qərargahın komandirləri burada yoxdular. Cənab, dənizçi qüvvələr sığınacaqsız, məmuriyyətsizdirlər. Müharibəyə lazım olan silahları yoxdur. Belə ki, əgər belə bir şəraitdə Rusiya bomba atanları hücum eləsələr, əbəs yerə çox ağır itki və zərbə alacağıq. Əlahəzrət, xahiş edirəm, əmr eləyəsiz. Anbarlar açılaraq, saxlanılan silah-sursat dənizçilər arasında paylansın. Əlbəttə ki, bir şey eləməliyik. Bədbəxtlikdən anbarda bölüşdürmək üçün bir şey qalmayıb. Bu gənc dənizçilərə də bir o qədər də etibar eləmək olmaz. Çünki onların çoxu bolşeviklərin təbliğatı vasitəsilə zəhərləniblər. Kapitan Məclisidən nə xəbər var? Onlar sovet gəmilərinin yolunu bağlaya biliblər, hə? Cənab, kapitan səhər ailəsini Tehrana yola salmaq üçün getsə də, amma hələ ki qayıtmayıb. Qəribədir. Buna gəl görüm, oğlum. Bəli, cənab. Təcili mərkəzi qərargaha zəng vur. Onların bütün bu əməlləri şefə xəbər verilməlidir. İtaət, cənab. Alo, alo, alo. Şimal Hərbi Dəniz Qüvvələri komandanlığından zəng vururam. Aydındır. Bəli? Nə oldu? Cənab, deyəsən xidmətçidən başqa qərargahda heç kim yoxdur. Necə yəni qərargahda heç kim yoxdur, axmaq? Gedin, özünüz nə bacarırsa eləyin, gedin, gedin! Qorxmayın, hədəfləri qazilər körpüsüdür. Bir yerdə toplaşmayın! Toplaşmayın! Gedin ora, ora! Silahı olanlar ora. Dəniz kənarında səngərdə dursunlar. Dağlaşın! Bayandır, təklif edirəm ki, gedək ora. Silahı olmayanlarsa Sovet Ticarət Divarının yanına getsinlər. Yaxşı təklifdir. Siz üç nəfər mənimlə gəlin. Yaxşı nə? Mən indi nə edeyim? Gör nə edirsən. Deyim uşaqlar divarın yanına xəndək atsınlar. Yaxşı fikirdir. Heç olmasa ruslar öz tikdiklərinə bomba atmazlar. Göstəriş ver. Silahı olmayanlar hamısı Sovet Ticarət Divarının yanına gəlsinlər. Açarınız var? Xeyr, kapitan. Sındırın bu yəsi ölmüşü. Hər nə varsa götürün, əskərlərin arasında bölüşdürün. Bura qəzetlə, kərpiçlə doludur ki. Burada da kərpizdir, cənab kapitan. Lənət olsun. Bayrağa hörmət əlaməti olaraq
Sıraya düz lan! Silahlı kuvvetler! Hazır! Al! Bir şey bilmeliyik ki, özümüzü kurban vermek, İranı düşman eline vermekten daha yaxşıdır. Cəsur, birinci Qalamor qırıcı təyyarə qarnizonunun pilotlarını nəzərdə çatdırıram ki, bugündən 1320-ci şəmsili ilə Şəhrivar ayının 3-ü paytaxtın bu qüvvələri tərəfindən hava təhlükələrindən qorunması üçün mayor cənab Müstəfəvinin komandanlığı ilə sizin öhdənizə qoyulmuşdur. Sizdən intizarımız budur ki, düşmən təyyarələrini görən kimi əlinizdən gələn hər bir fədakarlığı əsirgəmədən İran şahənşahını düşməndən qoruyasız. Polkun hörmətli komandirinin icazəsi ilə Qur'an-ı Kerimə və İranın üç rəngli bayrağıma andımı təzələmə ilə fəxr edirəm ki, Qələmorx 1-ci qvardiyasının şücayətli pilotları ilə birgə çiyin-çiyinə vətən torpaqlarının müdafiəsində duracam. Bu şərəflidir. Bu saatdan etibarən burada yığışan zabitlər və rütbəli şəxslər yalnız zəruri hallarda qvardiyanın komandanlığının icazəsi olmadan qarnizondan çıxmağa icazələri yoxdur. Belə ki, vəziyyəti siz... General Xosrovani. Öz yerində! Dur! Diqqətli! Ol! Sola, dön! Düzlən! Fərəqət! Sağ tərəfə, bax! Fərəqət! Diqqət! Geri! Dön! Tüfeylər, hələ! Sola, bax! Azad. Azad buyurdular. Dikkat. Tüfeğler aşağı. Tez ol bu mektubu oxu. Sence görəsən ne olur? Tez ol. Əmri eşitdin? Bəli, cənab. Biraz tələs. İtaət, cənab. Ordunun hörmətli komandirinin icazəsi ilə böyük bir təhlükə gözlənilən 5-ci sütunun nizamsızlığı və nüfuzu ehtimal olunduğu bir şəraitdə bütün qüvvələrə əmr olunur ki, dərhal öz silahlarını silah ambarına təhvil verərək silah ambarlarının açarını kapitan leytenant Əhməd Bəsirə versinlər. Digər hərbi qüvvələr və zabitlərdən xahiş olunur ki, hər bir şübhəli və təhlükəli hərəkət görən kimi həmin məsələni məlumatlar şöbəsinin rəisi kapitan Əminiyə məlumat versinlər. Aydındır ki, hər bir səhv hərəkət üsyan hesab olunaraq şiddətlə cəzalandırılacaq. Fərəqət ol. Fərəqət oldum. Geri! Dön! Vəziyyət fövqəladədir. Hər cür pıç-pıç hökumətin əleyhinə hesab olunur. Biraz diqqətli olun. İtaət edilir, general.
Əşəsdi dəmişdi ki. Bu dəlinin biridir. Görünür, azacıq belə iradəsi yoxdur. Nə əvvəlki qulduram, öldürərəm, nə də ki, indiki kim idi, nə idi biz deyilik deməyinə inanmaq qətiyyən olmur. Bilmirəm, general qulağına nə dedisə, özünü yamanca itirdi. Bir tərəfdən deyirlər ki, vəziyyət gərgindir, bir tərəfdən də bizi tərk silah eləyirlər. Yaxşı ki, açarlar kapitan Bəsirinin əlindədir. Səhv eləmirəmsə, bu işdə nəsə bir iş var, yoxsa bu əmini yalandan basıb bağlamazdı. Uşaqlar, ehtiyatlı olun. Satqının biri qulaqlarını şəkləyib. Bijan, görəsən bu məmləkətinə gözləyir. Allah bilir nə plan qurublar. Uşaqlar, gəlin bir-birimizlə pıç-pıç eləyək. Əminini ələ salaq. Əşi, cənab kapitan pəncərənin qabağında dayanır. Fərsi sıçan kimi burnu hər deşiyə soxur. Harada gizlənsə də pagonları görsənir. Bəh-bəh, cənab kapitan əmini. Sən də mən düşündüyümü fikirləşirsən, hə? Günəş hansı tərəfdən çıxıb, cənab kapitan? Siz də bizim kimi qarnizonda qalmağa məcbursunuz? Elə də yox. Siz də məcbur deyilsiniz. İcazə alaraq evlərinizə gedib qayıda bilərsiniz. Amma gərək heç yerdə qarnizon barədə danışmamalısınız. Vəziyyət gərgindir. Arxayın olun, cənab kapitan. Uşaqlar ağıllıdırlar. Pilotların ayağı bir yerdə cəm olan deyil, cənab kapitan. Bir hadisə baş verən kimi qeyvirət damarları cuşa gəlir. Qabaqlarında heç kim dura bilməz. Uzun qulağı gətirib paxlanı yüklə. Gərək çox ehtiyatlı olasan. Oldu. Gözüm üstə, cənab kapitan. Sənə qurban olum, cənab kapitan. Uşaqlara dörd gözlə nəzarət elə. Ələl xüsusdakı inadkarlara. İnşallah təhlükə soğuşan kimi sənin üçün yaxşıca bir tərifnamə yazıb rütbənin qaldırılmasını xahiş edirəm. Deyin görüm nə xəbərdir, cənab kapitan. Ürək göbəyim düşdü ki. İcazə verilmir. Onun bədəninin yarısı qulağı. Dayanın görüm nə deyir, cənab kapitan. Vəziyyət düşünə biləcəyindən də pisdir. Tez olun. Heç nədən qorxmayın. Qoyun təyyarələri otursun, sonra onları vurarıq. Düz deyir, bunlar ruslardır, qorxmaq lazım deyil. Allah sizə rəhm edib ki, abadanda deyilsiniz. Ağa, mən özüm heç kimdən qorxmuram, amma ingilislərdən qorxuram. Neyəcəyiləri məlum deyil. Yəni, mən bunlarla işləmişəm, gəmiylə yük aparım, yük gətirmişəm. Deyə gəlsin, hey gəmiyə yük daşıyırsan, görürsən ki, üzünə gülürlər. Elə bilirsən ki, sevinirlər. Ver mənə, sən də güləndə başının arxasına elə vururlar ki, əməlli başlı cin kimidirlər. Rəzəbli, bu qədər pis danışma, uşaqlar qorxurlar. Səlsə başı yemisən bəyə? Həsət canı, yalan demirəm. Elə həramzadələr var ki, daha demə. Ağa, abadanda heç kəsin, hətta evində də bu ingilislər barədə pis söz deməyə cürəti yoxdur. Damın üstündə bir teleqraf xətti qoyublar. Kim nə deyir, nə danışırsa başa düşürlər. Rəhmətli atam bu ruslarla vuruşmuşdu. Deyirdi, ruslar ingilislər kimi deyirlər. Onların heç olmasa biraz ağlı var. Allahı nə bilmirsən? Top tüfəncimiz də ki, var maşallah. Bir də görərsən ki, bütün Rusiyanı, ətraf şəhərləri hamısını ələ keçirmişik. Hə, hazırsınız? Nə qədər danışırsan? Ruslar gəldilər! Ruslar? Qalq tüfəngi götür. İnşa,
Əl çək, Nastas, əl çək məndən. Neynirsən, Şaban? Bu Nastaslardan soruş, əl çək. Deyirəm, bunu açın, mən özüm gəlirəm. Sözlət başa düşmürlər, elə deyirlər, elə deyil, belədir. Yenə dəskər paltarı geyinmişsən, səni tutublar? Yox, cənab kapitan. Mən dedim ki, 7-8 ildir ki, əskərəm. Bir dənə də bu geyimdə şəkil çəkdirim. Fotoqrafı tapıb dama apardıq. O qara parçanı başına atdı. Biraz o tərəf bu tərəfə getdi, ayağı hərbiçilərin kərpicində dəyib, oradan düz yıxıldı həyətin ortasına. Həyət də ki, özünüz bilirsiniz də, bir daşdı, bir hovuzdu, bir də kaşı. Başı hovuzun kənarına dəydi və Fatihə. Öldü? Düzü elə də canlı cüssəli adam deyildi. Yarımcanın biri idi. Bir növ elə bizim bu təqi ajan kimisi idi. Burnunu tutan kimi nəfəsi kəsilirdi. Nə olub? Heç nə, yenə də Şaban problem çıxardıb. Qaçmazsan ki? Ki, mən? Cənab kapitan. Əllərini açıq, qaçan deyil. Baş üstəyir. Ay, qurban olaram başa düşən adama. Tez olun, açın gedək, cənab kapitan, nökərinəm. Gec gəldim, bunlar nədir? Qırtapırtdır, uşaqların sifarişidir. Dəlidir də, fikir verməyir. Özündən yenə mərəkə çıxardı. Quru qüvvələrindən nə xəbər? Heç nə, onlar da bizim kimi tərki silahdılar. Bir tərəfdən fəvqəladə vəziyyət elan eləyib, zabitləri məzuniyyətini ləğv eləyiblər. Digər tərəfdən əskərləri evlərinə göndəriblər. Xülasə, qardizonlar boş, tüfənglər də patronsuz. Qəzetdə nə yazılıb? Əla Həzrət mənzəriyyədə idman bayramını keçirməyə hazırlaşır. Daha nə? Bir də Alman ordusunun irəliləməsi. Oxuyum sənin üçün. Yox, əşi. Uşaqlar, boş yeri patronlarınızı israf eləməyin, ha. İsraf eləməyin. Gözləyin, tam aşağı gələn kimi onları vurun. Hə, gözləyin, düşəndə vurun onları. Niyə vurursan axı? Düşəcəklər. Allahı nə bilirsən, bir də gördün ki, düşdülər. Nə olub? Qalx, get Sovet ticarət divarının yanına. Qalx. Ora bomba atmayacaqlar. Hələ bir məmuriyyət elan olunmayıb. Elə bir rəşt qərargahı hərbi dəniz qüvvələrini yaddan çıxarıb. Sursat necə, göndərəcəklər? Hələ ki, bir xəbəri yoxdur. Çox sağ olsunlar. Deyirəm, əgər bunlar bomba atmağa gəlsələr, de ki, atmasınlar. Gedim görüm, göstəriş nədir? De ki, əsla tələsməsinlər. Dejgir ruslarla söhbət eləyir. Nə xəbər, Zülfəqari? Xoş xəbərlərim yoxdur, cənab. İngilislər cənubu bombardıman elədilər. Xüsusən də Abadan və Xürrəm şəhri. Arvad uşaqdan nigaransan? Xeyr. Hərbi gəmilər qərq oldu, cənab. Dəryadar Bayandur. Şəhid oldu, cənab. Ver onu bura. Kimsə güllə atmasın. Ola bilər hədəfləri biz olmayaq. Yüz dəfə demişəm ki, silahı olmayanlar Sovet ticarət divarının arxasına getsinlər. O topların gülləsi yoxdur. Dəlilər, orada niyə dayanmışsınız? Onları vuracaqlar. Dedim, o topun yanında dayanma. Mənim güllə səsimi eşitməmiş, ateş açmayın.
Qoyun treystə çatsın. Ateş açmayın. Yaxınlaşandan sonra vurur. Güllərim qutardı. Thank you.
Dedim o toplara tərəf getməyin. Yerə yatın. Ateş açmağı bacarsan. Bəli, cənab kapitan. Ateş, yatın yerə. Dedim o toplara yaxın getməyin, sizi vuracaqlar. Tez yerə yatın. Dedim topun yanına getməyin, vurarlar sizi. Vur onu, vur o lənətə gəlmişi. Cənab kapitan! Cənab kapitan! Neyim? Əsəlcəm, vur onu, vur onu, Mərt Həramzadəni, vur! Vur! Həramzadəni vurdum, cənab kapitan! Vurdun, Əsəlcəm, vurdun onu! Fişəng! Biri mənə fişəng gətirsin. Fişəng istəyirəm. Ehtiyatlı ol. Ehtiyatlı ol, qayıdır. Fişəng. Yezna.
Can yezdən. Siz yaxşısınız. Əsəd, bizə günlə dəyib. Bayan, durun, vəziyyəti necədir? Yaxşıdır. Yaxşıdır. Əsəd. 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 Təyyarə səsi eşidəndə bədənimin əti tökülür. Öz qulağından eşitdim. Yeraltı keçiddə dedilər ki, iki bomba atsalar, Tehran künfə əkün olacaq, bacı. Allah onları künfə əkün eləsin. Dünyanın o başından durub gəliblər ki, başımıza bomba töksünlər. Hacı Qasıma dedim, bu uşağa hamilədir. Sabah onu ixtiyariyyə Zərqondə kəndinə aparaq. Dedi ki, elə dünən bomba atıb, Səltənədabadı dərmadağın ediblər. Dünyanın qapısını üzümüzə bağlayıblar, bacı. Allah onların üzünə dünya və axirətin qapılarını bağlasın. İnşallah, bi həqqə əli. Ax, ürəyim əsət üçün elə darıxıb ki, az qala yerindən çıxacaq. Ürəyinə pis şey gətirmə, bacı. Niyə dayandın ki? General Xosravani bədxəmi. Bunlar burada nə edirlər? Sür, sür Bijan, sür. Bağışlayın, cənab kapitan. İçəri keçmək olmaz. Niyə? Nə olub məyər? Düzü içəridə bir qərargah var, cənab kapitan. Müharibə qərargahı. Bir də bizə deyiblər ki, sirdir, heç kimə deməyin. Klubda? Bəli, cənab kapitan, klubda. Yox, deyəsən diqqətlidir. Bərəkallı əsgər, yaman diqqətlisən. Yol aç, biz general Xosrovani ilə bir yerdəyik. Buyurun, cənab. Əskər, düzlən! Sağa, dön! İtaat eləməyən həbs olunacaq. Bunu al. Əla həzrətin fərmanıdır. General, bunu ara qoyun. De tabloya yapışdırsınlar. Növbəçi leytinant.
Bunun bir nüshasını elan tablosundan asın. Tez garnizona qayıdın. Uşaqlar, burada nəyirsiniz? Gəldi görək nə var, nə yox. Bədbəxtlik. Hər tərəfdən bizə gecə hücum eləyiblər. Səccadə, sən mənim maşınla get. Mənim bicənlə işim var. Yaxşı. Maşının yanında səni gözləyirəm. Müharibə qərargahının birinci elanı. Şəhrivar ayının 3-ü sub saat 4. Sovet ordusu şimalda, İngiliz ordusu qərbdə. Qəflətən ölkə sərhədlərinə təcavüz. Təcavüzə məruz qoydular. İki İngiliz qüvvəsi Şapura, Xürrəm şəhərə hücum etdi. İran gəmlərini qərq elədilər. Bu hücumda bir çox qüvvələr... İngiliz hava qüvvələri, həmçinin Əhvaz və Kirmanşah şəhərlərində... Rusiya hava qüvvələri Xorasan, Təbriz, Ərdəbil şəhərinin üzərindən... Xəzər dənizinin sahillərindən keçərkən bombardman edərək çoxlu sayda görkəmli insanları, o cümlədən kapitan Yadullah Bəyanduru da qətlə yetirdilər. Öz qulaqlarımla eşitdim. Buyurdular, teleqrafla rusların Tehrana tərəf gəlmə xəbərini eşidən zaman. Hətta əgər yatmış olsalar belə oyadacaq. Yəni Əla Həzrət qaçmaq istəyir. Birdən kimsə başa düşər. Belə bir mətni qələmi orqa teleqrafına göndərə bilərsən? Bu təhlükəli işdir. Amma çalışaram, nəsə eləyim. Bura baxın, bəyəm sizin silahınız yoxdur. Belə bir vəziyyətdə bütün hava qüvvələrini tərk silah eləyiblər. İndiki hücum eləyiblər, teleqrafı göndər, şübhələnməzlər. Lap yaxşı. Bir şey eləyərəm. Hər halda biz bu ölkənin pilotlarıyıq. Amma gizlincə başa düşmüşük ki, bizə hücum eləyiblər. Bu da müharibə qərargahı. Addım atmaq əvəzinə klubda toplaşıb bizim üçün elannamə çap eləyirlər. Nə qədər ki hələ keçməmişik, gəl qarnizona qayıdaq. Təcavüzə məruz qoydular. İki İngiliz qüvvəsi Şapura, Xürrəm şəhərə hücum etdi. Thank you.
Thank you.